Aslında bizim yaratıcı gençlerimiz için teşkil olan bütün festivallarda müxtəlif incəsənət xadimlərinin iştirakı çok vacibdir. Ona göre ki, bu gençlere dəstəkdir. Gençlere dəstək deyəndə mən nəyi nəzərdə tuturam? Bu yay festivalıdır. Burada gençler çıxış edəcəklər, öz istedadlarını nümayiş edəcəklər. Və əsas odur ki, onlar için bax, belə bir şərait yaradılır. Yay müddətində asudə vaxtlarının həm təşkilidir, həm də ki, öz istedadlarının nümayişi için bir vasitədir. Və təbii ki, bax, belə bir tədbirlərdə mən də çox böyük həvəslə iştirak edirəm. Ona görə ki, həmişə, harada mənə ehtiyac olubdur, gənclərə dəstəkdə ya onların yaradıcılığını bir ekspert kimi dəyərləndirmək üçün mən həmişə razılığımı verirəm və bilirəm ki, gənclər də məni görəndə, yəni ki, mənim simamda onlar həm peşəkar bir ekspert artıq, yəni ki, bir eksperti görürlər, həm də ki, bir peşəkar bir insan kimi onların bilavasitə yaradıcılığını dəyərləndirməyə mənim üçün həmişə maraqlıdır. Onlarda da bu, düşünürəm ki, bir həvəs, bir stimul yaradır. Bugünkü tədbirə mən uğurlar arzu edirəm. Bax, bu diplomlar bizim gənclərimizi gözləyir. Bu diplomlar, bilirsiniz, həmişə bir diplom, bir mükafat almaq gələcək üçün bir stimuldur, bir yaradıcılıq üçün bir stimuldur. Nəticədə, təbii ki, ən əsası da bu festivaldır. Qalib olmayacaq, heç kim üzülməyəcək. Ola sadəcə, bax, belə bir gözəl yerdə, gözəl bir yerdə, gözəl şəraitdə, çox dəyərli və peşəkar müsiflərin önündə öz istedadlarını nümayiş eləyəcəklər və onlara gələcək üçün bu bir, yəni ki, bir tramplindir, bir startdır. Hamıya uğurlar arzu edirəm. Və müsiflərimizə də, həm özümüz müsiflərimizə də gözəl bir yaradıcılıq görmək arzusu ilə biz buradayıq. Çox sağ olun.